Lavrov Qarabağın Azərbaycanın tərkib hissəsi olması, dırnaqarası status məsələsi və İrəvanın ATƏT-in Minsk qrupunu diriltmək cəhdləri ilə bağlı maraqlı bəyanatlar səsləndirib. İTV-nin Rusiya müxbiri xəbər verir ki, Rusiya rəsmisi çıxışında Azərbaycanın iştirakı olmadan hansısa vasitəçilik missiyasının mənasız olduğunu deyib. Stat. Qərb xüsusi hərbi əməliyyat başlayandan sonra Paris və Vaşinqtonun dili ilə rəsmi bəyan edib ki, onlar Rusiya ilə heç bir formatda əməkdaşlıq etməyəcəklər. Bununla da onlar ATƏT-in Minsk qrupunun fəaliyyətinin bitdiyini elan ediblər. Ona görə də bizim erməni həmkarlarımız hərdən Minsk qrupunu xatırlayanda biz onlara deyirik ki, sualı bizə yox, Amerika və Fransaya verin. Əlbəttə ki, sual həm də Azərbaycanadır. Ona görə ki, Azərbaycanın iştirakı olmadan hansısa vasitəçilik missiyası mənasız. İndi Amerikalılar, Fransızlar, ümumilikdə Avropa İttifaqı özləri tərəfindən dəfn olunan Minsk qrupunu hazırki vasitəçilik xidmətlərinə maniyə olmaqla kompensasiya etməyə, Rusiyanın iştirakı ilə tərəflər arasında əldə olunan razılaşmaları özəlləşdirməyə cəhd edirlər. Hazırda Minsk qrupunu heç kəs xatırlamır. Hərdən Ermənistanda siyasi xadimlər xatırlayırlar. Minsk qrupunu Fransızlar və Amerikalılar dəfn ediblər. Bizim burada heç bir günahımız yoxdur.